Həmsalmaq dünyanıma, Mən. ən məntiksiz və ən beyinsiz kanala xoş gəlmisiniz. Mən Maniak Qombul bu gün sizlerle Yeni bir video seçilədi dostlar. Bu gün eleştiri eləyəcəyim Malikiyyət adında bir YouTuber-ın və Emil Bayramov adlı bir YouTuber-ın eleştirisini eləyəcəyəm dostlar. İlk öncə bunu deyim ki, bu videoya onsuz da bilirəm ki, təlif gələcək. Yəni böyük etmə təlif gələcək. Yəni izləsə vəriyyət bunu, ya da Malikiyyətini sevarları izləsə Ə 100% tələf gələcək bu video, amma pul qazanmaq üçün atmadım üçün qozmada deyil. Eee bunu deyim ki, eee Emil Bayramovla mülkiyyətə bir qışqırtma çəkiblər. Eee indi bir də birincisi videoya göz ataq, sonra da onu eleştirəcəyik. Məşə şudan həm saməstar bu günlərlə sizin də istədiyiniz kimi güc test eləyəcək. Bir-birimizin əlin bağlayacaq görək kimkəs əlini aça biləcək. Bir dəqiqə, özürlərəm, küləy düşə. Bəli, gördünüz kimi 2 dənə dost güc testi eləmək istəyir. Burada heç nə yoxdur. Yəni qışlıqma da eləyə bilərlər, güc testi eləyə bilərlər. Əsas videosu da qabaqdadır. Bir də keçək. Amma ilk öncə bu uşağın gürüşünə baxın. Ağır yox. Ah, İsmini al <laughs> bunu, <laughs> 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 Sonra da hər çıxıqmada olduğu kimi malik Emilə yumurtadır. Hər kanalda var. 3000 abunə. 3000 abunə. Nə istəyirsən? 3000 abunə alə əsas video başlamağa keçməyə başlayırıq. Gördüyünüz kimi Emil burda Allahı and istiki mən bilmirəm bunu. Əsas hələ video qabaqdadır. Hələ biz siz baxın. Və bunu da demək istəyirəm ki, siz YouTube-da dolğundur heç kimə inanmayın. Bəlkə də mən də mənə də inanmırınız yəni. Bunu deyim ki, mənə inanmayın. Çünki mən belə danışıram burda üzünüzc olmuşsunuz, özünüz bilmirsiniz və ə, yəni çox şey adam ola bilərəm, pis adam ola bilərəm. Bunalda e, mikrofon qarşısında dul bu danışaq. Ev bunu da deyim ki, yəni başı dedim, təlif də gələ bilər bu videoya. Yəni heç vəcizmə də deyil. Bu yaxdı dedim kimi, e, yəni təlif atsın atmasın vəcizmə də deyim mən. Axı zot bir şey deyil. Kanalımız o kanalımız bağlansa yenə yəni başqa kanal açırıq dir. Yəni təcili başla səni bunu. Bax, təzə şalvar, təzə qabıçı yeri tutmurlar. Baxın, doğranır. Mən sənlə dedim, dedim ki Bəli, gördünüz, şimə Emil Əjəli klubu da elədi. Burdan nə qədər e, uşaq fürsətlərdən çox <cinhos> istifadə <Infacpg>? etdiyini görürsüz. Videoda reklamı da elədi. Allahana, Allahana xəbər. Allahana, Allahana xəbər. Görə bir şey dəvə bu təşə cavabını verəcəm. Qarda, belə səngə keç. Ayıq sayıq oldu. Bəli, artıq əsl videoya keçdik, məqsədimizə keçdik. Emil burada Allah'a and içir ki, e, deyir ki, yəni xəbərim yox idi. Amma necə xəbərin yox? Biraz da göstərəcəm osu videoya like də dedimmişəm. Necə xəbərim yox idi? Allah'a da necə and içdi. E, Nəs keçək? azalmışdım. Posta indi çimmişəm deyə nə bilmirəm. Bəli, nəticə yalançı bir şəxsiyyət olduğunda görsüz. Allahına biyaq anız ki ə yani mən mən xəbəri oxuydu. İndi də deyir ki, e, valideynlərimdən yumurtaya icazə almışdım. Yəni mən başa düşmürəm ki, icazə almışdınsa, yəni deyirsən ki, xəbərini oxuyursan, bilirsən nəcbə olacaq da. İndi həmin videoları bir də göstərmək istəyirəm də, şey, bu Emil Bayramov üçün dəyməz məncə. Nəysə